Dəyərli izləyicilər, biz əvvəlki videomuzda bucaq, bucaqların ölçülməsi, bucağın təmbələni, eyni zamanda qonşu və qarşılıqlı bucaqlar mövzularının testlərinə baxmışdıq. Bugünkü mövzumuzda isə iki paralel düz xəttin, üçüncü düz xəttli kəşfəsindən alınan bucaqlara baxacaq. Deməli, mən bu videonun altına link qoyacağım, hansı ki bu mövzudan xəbəri olmayanlar həmin linkə daxil olmaqla bu mövzunun tam izahını izləyə bilərlər. Mən burada sadəcə olaraq qısa bir keçid verəcəm, yəni ümumi təkrar eləyib sonra testlərə başlayacaq. Əgər heç anlayışı olmayan şagirdlər varsa, ümumiyyətlə həmin linkə daxil olub mövzunu tamamilə izləsinlər, ondan sonra qayıdıb testlərinin izahına baxa bilərlər. Əvvəlcə ümumi təkrar eləyək. Deməli, iki düz xəttin üçüncü düz xəttli kəsişməsindən 8 dənə bucaq alınır. Bu bucaqlar bu cür nömrələnmişdir və həmin bucaqları biz 3 növə ayırırıq: bir tərəfli, çarpaz və uyğun bucaqlar. Həmin bucaqlar da düz xətlərin arasında qalan bucaqlar, baxın, paralel düz xətlərin arasında qalan 3, 4, 5, 6. Bunlar da daxili, kənarında qalan bucaqlar isə xarici bucaqlar adlanır. 1, 2, 7, 8 bu cür iki yerə ayrılır. Deməli, bir tərəfli bucaqlar bir tərəfə bitişik olan bucaqlardır. Hansı ki, bunlar gördüyümüz kimi bu bucaqlardır. Sonra bir tərəfə bitişik olan bucaqlar da digərləridir. İndi baxırıq, bu bucaqlar da iki yerə ayrılır, daxili və xarici olmaqla. Daxili bucaqlar adı bayaqdan izah elədiyimiz kimi düz xətlərin arasında qalanlar. Deməli, 4-5 daxili bir tərəfli, 1-8 olacaq nə? Xaricdə qalanlar isə xarici bucaqlar deyəcəyik. Bir tərəfli bucaqların cəmi 180 dərəcədir. Sonra gəlir çarpaz bucaqlar. Çarpaz bucaqlar da iki növə ayrılır: daxili, xarici. Çarpazlar isə düz xətlərdən əks istiqamətdə yerləşənlərdir. Məsələn, mən daxili və xarici olmaqla iki növə ayrıramsa, düz xətlərdən əks istiqamətdə 4 və 6 yerləşir, sonra 3 və 5. Bunlar daxili çarpaz, 1, 7 xarici çarpaz, 2, 8 isə xarici çarpazdır. Sonra gəlir uyğun bucaqlar. Uyğun bucaqlar da bir daxili bucağa bir xarici bucağa uyğun gəlir. Baxın, 1 və 5 və 1 istiqamətdə yerləşməlidir. 4 ilə 8, 2 və 6, 3 və 7. Çarpaz bucaqlar və uyğun bucaqlar həmişə bir-birinə bərabər olur. Mən qısa bir izah verdim. Siz həmin linkə daxil olub geniş ətraflı izaha baxa bilərsiniz. Əgər anlayışı varsa kiminsə, ehtiyac yoxdur. Keçək testlərimizə, başlayaq birinci sualdan. Gördüyümüz kimi bizə uyğun, daha doğrusu iki düz xəttin üçüncü düz xəttlə kəsişməsindən alınan bucaqlardan alfa və betanı verib, nə deyir bizə? Alfa 70 dərəcədir. Alfa 70 dərəcədirsə, alfamız 70 dərəcədir. Və alfa ilə uyğun olan bucaq bu bucaqdır və bu da neçə dərəcə olacaq? 70 dərəcə. Düzdür mü? Məndən isə beta bucağını istəyir. Beta və 70 dərəcə, baxın, bunlar özləri ilə qonşu bucaqlardır. Qonşu bucaqların cəmi də 180 dərəcə olduğu üçün beta üstə gəl 70 dərəcə bərabərdir. 180 dərəcə yazmaqla betanı taparam. Deməli, betamız 110 dərəcədir və digər üsullarla da tapmaq olar. Məsələn, bundan bu qarşılıqlı bucaqdır. 70 bura olar. 70 ilə betta yenidə bir tərəfli bucaqlardır. Oradan da getmək olar. Üçüncü sual. Deməli, alfa və A və B düz xətləri paraleldir. Betta 2 alfaya bərabər olarsa alfanı tapın. Gördüyümüz kimi alfa və betta bir düz xəttdə, baxın, bir düz xəttdən bir tərəfdə yerləşib və çarpaz düz, baxın, düz xətlərin arasındadır. Deməli, bunlar daxili bir tərəfli bucaqlardır. Daxili bir tərəfli bucaqlarında cəmi 180 dərəcə olduğundan mən yaza bilərəm betanın yerinə 2 alfa olacaq. Alfa üstə gəl 2 alfa bərabərdir 180 dərəcə. Buradan da 3 alfanın 180 olduğunu tapsaq, alfa deməli 60 dərəcədir. Bizdən də elə alfa bucağını istəyir. 3-də deməli cavab olmalıdır B variantı. Davam edirik. 4-də eyni qaydadadır. 5-ci sual. Deməli, paralel düz xətlər
İndi D bucağımız 65 dərəcədir. Sonra nə verir bizə? AC kəsəndir. AD isə BAC bucağının tən bölənidir. Deməli bu AD BAC-nin tən böləndirsə, onda alınmış bu 2 dənə bucaq bir-birinə bərabərdir. Oldu mu? İndi bu alfadırsa, burada alfa olacaq. Sonra nə istəyir bizdən? CD düz xətti ilə 65 dərəcə bucaq əmələ gətirir. ACD bucağını tapın. Bizdən soruşulan ACD bucağıdır. Yəni bunda x-ına işarə edək. Deməli biz buradan görürük ki, paralel düz xətlərin 3-cü düz xətlə kəsişməsindən alınan bucaqlar. Baxın, bu hissəyə fikir vermirsiniz. Bu düz xəttə fikir verməyin. İki düz xəttin 3-cü düz xətlə əmələ gətirdiyi çarpaz bucaqları görürük. Alfa ilə 65 dərəcə. Bu çarpaz bucaqlar da bir-birinə, bu alfadır, burada 65 dərəcədir. Bunlar da bir-birinə bərabər olduğundan buradan taparam ki, alfamız elə neçə dərəcədir? 65 dərəcə. Deməli, alfa 65 dərəcədirsə, digər alfa da 65-dir, çünki bərabərdir bunlar. Deməli, 65, 63, 2 yolla gedə bilərik. Burada gördüyümüz kimi, baxın, 130 dərəcə bucağa əmələ gəlir. Onda x bucağı isə 130. Bunlar bir tərəfli bucaqlardır. Bura 180 olması üçün x-imiza neçə düşməlidir? 50 dərəcə. Deməli, x 50 dərəcədir. Və ya 3 bucaq görürəm. 3 bucağın daxili bucaqlarının cəmi 180 dərəcədir. Düzdür mü? 65, 65. Buna neçə lazımdır? 50 dərəcə. 50 dərəcə olsa 3-ünün cəmi 180 dərəcə olar. Deməli, bizdən tələb olunan ACD bucağı 50 dərəcədir. Cavab Y variantı. Sonra keçirik 6-cı suala. Bucaq 1 60 dərəcədir. Bucaq 2 nisdir. Bucaq 2 və bucaq 1 gördüyümüz kimi necə bucaqlardır? Çarpaz bucaqlardır. Və çarpaz bucaqlar da bir-birinə həmişə bərabərdir. Deməli bucaq 2 bərabərdir. Bucaq 1-ə onda eləyir. 60 dərəcə cavab olacaq D variantı. 7 də eyni qaydadadır. Keçək 8-ə. Gördüyümüz kimi bizə bucaq 1 və bucaq 2-nin dərəcə ölçüləri nisbəti verilib. 3-ün 2-yədir. Bucaq 2-ni istəyir. Baxın, bucaq 1 və bucaq 2 gördüyümüz kimi müxtəlif adlı bucaqlardır və bu bucaqların cəmi neçə dərəcə olmalıdır? 180 dərəcə. Deməli, yazıram bucaq 1 üstə gəlsin bucaq 2 bərabərdir 180 dərəcə. Buradan da bucaq 1-imiz 3 hissədir, yəni 3x üstə gəlsin bucaq 2-imiz də 2 hissədir, 2x eləyəcək 180 dərəcə. Buradan da 5x bərabərdir 180-ə. X-imiz də olacaq 36 dərəcə. Daha sonra bucaq 2-ni tapmaq tələb olunur. Bucaq 2-də 2 hissəyə bərabərdir. 2 vurulsun 36 eləyəcək 72 dərəcə. A variantı. Deməli 8-də də cavab A variantı olmalıdır. Keçək. 10-cu sual da eynidir. Bunların da nə var? 4-ü də daha doğrusu eyni tipdə özünüz yazarsınız. Ya da 10 nömrədən bir dənə yazaq. Deməli, bucaq 3, bucaq 1 və 2. Bucaq 1 və bucaq 2-nin dərəcə ölçüləri üçün 1-ədir. Deməli, bucaq 1-imiz 3x-dir, bucaq 2-imiz isə x-dir. Bu ikisinin dərəcə ölçüləri cəmi neçə olmalıdır? 180 dərəcə, çünki daxili bir tərəfli bucaqlardır. 4x-imiz 180-dirsə, x-imiz olacaq 35 dərəcə. Bizdən bucağı 3 istəyir. Bucaq 3 bucaq 1 ilə qarşılıqlı bucaqdır. Deməli, mən bucaq 1-i tapsam, bucaq 3-ü də tapmış olacaq. Çünki bucaq 1 bərabərdir bucaq 3-ə. Bucaq 1 3x-a bərabərdir. Vuraram 35-ə eləcək 105 dərəcə. Deməli, digər bucağımız da 115. 115 dərəcədə cavab A variantı. Bir dəqiqə. Üzərini sayın.
Burada düzgün bölmemişim. 45 derece eləyir. 45'i de vururuq. 3'e 135 derece. Deməli bu da 135 derecede cevap D variantı olmalıdır. Sonra keçək 12. suala. Deməli B, C, A 48 dərəcədir. A, C isə B, A, D'nin tən bölənidir. Deməli A, C, B, A, D'nin tən bölənidirsə, onda bu bucaq, bu bucaq bərabər olmalıdır. Sonra D, A, B bucağını tapın. D, A, B bucağı. Yəni ümumi bunu istəyir bizdən. Deməli bu 48 dərəcədirsə, əgər bizdə verilən B, C, A bucağı 48 dərəcəsi ona çarpaz olan bu D, A, C bucağı da 45 dərəcədir, 48 dərəcədir daha doğrusu. Baxın, görürük ki, düz xətt 3-cü düz xətlə kəsişib. Onda bu bucaqlar çarpazdır. 48 dərəcədirsə, bu bucaq da 48 dərəcə olar. Deməli, bizdən soruşulan elə D, A, B bucağı 2 dənə 48-ə bərabərdir. Deməli, bucaq D, A, B bərabərdir. 2 vurulsun 48 dərəcə, bu da olacaq 96 dərəcə, yəni D variantı. Sonra davam edək. 13-cü suala baxırıq. 13-də nə deyir? İndi nə deyir? Bunlar paralel düz xətlərdir. MK ilə YN. Sonra PK, PK bucaq MPN-in tən bölənidir. Tən bölənisə onda bu bucaq bu bucağa bərabərdir. Yəni bu alfadırsa burada alfadır. Və bizdən MK P bucağını, bu bucağı yəni. Sonra KMP, KM K, M, P bucağını, yəni bunu istəyir. Bu iki dənə bucağı tapmalıyıq. İndi gəlin alfanı əvvəlcə tapaq. Gördüyümüz kimi bu üç dənə bucağın cəmi 180 dərəcədir. İki alfa üstə gəlinsin 48 dərəcə, bərabərdir 180-ə. 180-dən 48-ə çıxsam eləyəcək 132 dərəcə. Deməli, alfamız olacaq 66 dərəcə. Deməli, bu oldu 66 dərəcə. Onda bu alfa da 66 dərəcədir. İndi baxırıq diqqətlə. Əgər x bucağımız 66 dərəcədirsə, daha doğrusu alfa bucağımız 66-dırsa, x da 66 dərəcə olacaq. Niyə? Çünki baxın, iki paralel düz xəttin 3-cü düz xətlə kəsişməsinə çarpaz bucaqlar alınıb. Baxın, bu hissəyə fikir verməyin. Bu bucaqla bu bucaq çarpazdır. Yəni 66-dırsa, bu da 66. Deməli, x bərabərdir 66 dərəcə. İndi gəlin Y bucağını tapaq. Burada yenə də baxın, iki paralel düz xəttin 3-cü düz xətlə kəsişməsindən çarpaz bucaqlar alınıb. Deməli, Y-nin də 48 çarpazdır. Deməli, Y də 48 dərəcədir. Və bizdən X minus Y fərqini istəyir. Yəni, 66 çıxılsın 48 dərəcə. Bu da olacaq 18 dərəcə. 13-də cavab D variantı. Keçirik 14-cü suala və bizə gördüyüm verilənlər qeyd eləmişəm. A bucağı 110-dur, C bucağı 140-dır və bunlar deyil, paraleldir bir-birinə B bucağını istəyir. Burada iki üsulla həll edə bilərik. Birinci üsul düstur üsuludur. Düstur üsulu necədir? Bu tip şəkildə verilən bucaqda ortadakı bucağı tapmaq üçün X bucağı bərabərdir həmişə. Bu iki bucağın gəlin o şəklini çəkək. Gəl, bu düz xətlə paraleldirsə, bu alfa, bu betadırsa, ortadakı bucaq x olarsa, x bucağı bərabərdir. Alfa ilə betanın cəmindən çıxırıq 180 dərəcəni. Oldu mu? Bir düz üsulumuz budur. Düz sürü tətbiq eləyək.
Deməli, bu bıçaqları toplayıram 110 dərəcə üstü gəlsin 140 dərəcə çıxıram 180 dərəcəni. 250-dən 180 dərəcə çıxanda eləyəcək 70 dərəcə. Digər üsulumuz. Hansı ki bu üsulla biz düsturdan fərqli olaraq özümüz həll edirik. Gördüyümüz kimi burada necə bıçaqlar var? Daxil bir tərəfli bıçaqlar. Yəni bu 110 dərəcədirsə bura 70 dərəcə olacaq. Sonra bura baxıram. Baxın, bura 140-dırsa bura nə qədər olacaq? Burada 180 dərəcədən çıxsam 40 dərəcə eləyir. Deməli 70, 40, 110 bu üçünün cəmi 180 olması üçün deməli x bərabərdir 180-dən 70-lə 40-ın cəmini çıxmalıyam. Buradan da alınacaq 70 dərəcə. Deməli cavab olmalıdır 70 dərəcə Y variantı. Yəni sizə hansı üsul rahatdırsa, o üsulla da həll edə bilərsiniz. 16-cı suala baxırıq. 16-cı sualda isə bizdən yenə də A və B paraleldir. Bizdən x-i tələb edir. Burada da iki üsulla həll edə bilərik. Birinci düstur üsuludur. Bu şəkildə veriləndə bura alfa, bu beta olsa, ortadakı x-i tapmaq üçün x bərabərdir alfa ilə betanın cəminə. Bu üsulla həll edib x-i tapa bilərik. X bərabər olacaq 25 ilə 30-u cəmləsəm eləyəcək 55 dərəcə. Digər üsul nədir? Düstur əzbərləyə bilməyənlər üçün ortadan bir dənə düz xətt çəkir. Hansı ki, bax bu hissədən 2 dənə düz xəttə A-ya və B-yə paralel olan bir dənə S düz xətti çəkirəm. İndi baxıram. Baxın, bu alfadır. Daha doğrusu 25 dərəcədirsə, bax bununla çarpaz olan bax bu hissədə 25 olur bax bura. Bu hissəmiz 25 dərəcə. Oy, 25 dərəcə oldu. İndi bura baxıram. Aşağıya baxanda bu 30 dərəcədirsə, bu hissədə 30 dərəcə olur. Və gördüyümüz kimi bizim x bucağımız 25 və 30-un cəmindən ibarətdir. Deməli x olacaq nə? 30 üstə gəl 25, 55 dərəcə. Cavab C variantı eləyəcək. Keçək 16-cı suala. 16-da yox, 18-ci suala. İndi bu bucaq verilib 140 dərəcədir. Bu bucaq x-dir. Burada 70-dir. Burada həll edə biləcəyimiz üsullardan biri. Gəlin bu düz xətti birləşdirək. 3 bucağı tamamlayaq da bu hissəni. 3 bucaq yarandı düzdür. İndi 140-ın qonşusu neçə dərəcə olacaq? Bu bucaq 140-ın qonşusudur. Bura olacaq 40 dərəcə. Oldu mu? İndi 70 dərəcə ilə 2 paralel düz xəttin üçüncü düz xətlə kəşməsindən alınan burada çarpaz bucaqlar var ki, bu bucaqla bu bucaq çarpazdır. Yəni, bu da 70 dərəcədir. İndi 3 bucağı görürəm burada. Bucaq daxili bucaqlarının cəmi neçə dərəcə olmalıdır? 180 dərəcə. Bu 70-dir, bu 40-dir. Deməli, bu x-a nə qədər qalacaq? X bərabərdir, 180 dərəcə çıxılsın 70 üstə gəl 40-a. Bu da neçə eləyəcək? 70 dərəcə. Cavab olacaq nə variantı? B variantı. Sonra keçirik növbəti suala gördüyümüz kimi 19-da. İndi gəlin yazıq 20-də. 20-ci sual. Bu C-dir, paraleldir FA-ya. Bu boş yerə verilmir. Düzü bizə biraz yaxşı görünmür, amma bunlar paraleldir. Sonra bu düz xətt isə baxın YA isə paraleldir B bu C-yə. Bu da buna paraleldir. Sonra bu bucaq bu bucağa bərabərdir. Sonra nə verib bizə? Çünki A-yədir, tənbüləndir. B bucağı 50 dərəcədir. Bucaq 50 dərəcədirsə, baxın, nə görürsünüz burada?
Bunu biraz belə fırlatsam, bunu belə bağlasam, görərsiniz ki, burada çarpaz bucaqlar alınır ki, paralel düz xəttin üçüncü düz xəttlə kəsişməsin. 50 dərəcə isə burada 50 dərəcə olacaq. Burada 50 dərəcə. Bu 50 isə bu biri də 50 idi, çünki bərabər idi bunlar. Bura neçə dərəcə oldu? Bura oldu 100 neçə dərəcə? 100 dərəcə. İndi sonra nə deyir? İstəyirsiniz gəlin bunu biraz uzadaq. Nə istəyir məndən? Məndən B, S, D bucağını. Yəni B, S, D bucağını istəyir. Bu bucağı. İndi gəlin bu S, D-ni paralel bura, daha doğrusu uzadaq. Bu onsuz da bizə deyirdi ki, bunlar paraleldir da. Bunu uzatdım. Ona bu bucağı tapa bilərəm mi? Bu bucaq neçə dərəcə olacaq? Bu əgər neçə dərəcədir? 100 dərəcədirsə, onda bu bucaq 80 dərəcə olacaq. 80 dərəcə ilə bu 80 dərəcə qarşılıqlı bucaqlardır. Bura 80, bu gördüyümüz kimi 3 bucaq alındı. 80, 50. Bura nə qədər qalacaq? Elə 50 dərəcə 180-dən çıxıb taparam. 50-nin də qonşusu neçə dərəcədir? 50-nin də qonşusu eləyəcək 180-dən çıxaram. 50-ni eləyəcək 130 dərəcə. Deməli, bu bucaq 130 dərəcə olmalıymış. Bir də təkrar eləyək. Gördüyümüz kimi bizə bu dedi ki, bununla bu paraleldir. Paraleldir isə 3-cü düz xəttin kəsişməsindən bax, bu bucaqlar çarpaz oldu. 50 dərəcəsi burada 50 oldu. 50-nin bu hissələr bərabər idi. Bu da 50 oldu. Ümumi 100 dərəcəli bucaq alındı. Bununla bu da paralel verilmişdi və mən bunun uzantısını çəkdim CD-nin və buradan paralel düz xətlər, baxın, bu bucaqla bu bucaq bir tərəfli bucaqlar olduğundan 100 dərəcə bura oldu, 80 dərəcə. 80-dən 80 qarşılıqlı oldu. Sonra 3 bucağın daxili bucaqlarının 180 dərəcə olmasından bunları topladım, 180-dən çıxdım. Digər bucağımız 50 dərəcə, 50-nin qonşu bucağı da 130 dərəcə alındı. Deməli, cavab olmalıdır. D variantı. Keçək növbəti suala, 21-ci sual. Bu düz xəttlə bu düz xətt paraleldir. Sonra bura 9x'dir. K nöqtəsi verilib. A nöqtəsidir. B, C və burada L. Bura 3x'dir. Bu özü 156 dərəcədir. İndi gəlin. Bu iki paralel düz xəttdir. Paralel olan üçüncü düz xətti çəkək. Paralel çəkdim. Biraz aşağıdan çəkməliyik. Fərz edin ki, paraleldir bunlar bir-birinə. Oldu mu? Siz bak, biraz aşağıya salaq. Bura oldu. Bu hər birinə paraleldir. Düzdür mü? İndi baxın. 9x-la bax bu. Buranı verməyiblər. Bu hissəyə bir dənə hərfi yazsaq. Məsələn, Y hərfi. Y, A, K bucağına baxın. Bu bucaq Y, B. Tutaq ki, burada bir M olsun. Y, B, M bucağı ilə. Bax, bu hissə ilə. Bu hissə. Uyğun bucaqlardır mı? Yəni, buradan burayla bura uyğun olduğu üçün 9x-dir bu da. Sonra indi aşağıdakı paralel düz xətlərə baxıram. Baxın, 3x-nə, bax, bu 3x uyğun bucaqlardır mı? M, B, C ilə, L, C, tutaq ki, F. Bu da nədir? Uyğundur. Burada 3x-dir, burada 3x-dir. Və bizim bu 156 dərəcəmiz 9x-ın 3x-ın cəminə bərabərdir. Yazıram 9x-ə 3x bərabərdir 156 dərəcə. 12x-ımız 156 dərəcədirsə x-ımız olacaq neçə dərəcə? 13 dərəcə. Düzdür mü? Bir dəfə 36, 36-nın içində 3 dəfə 13 dərəcə. İndi baxıram. Məndən hansı bucağı istəyir? B, A, K bucağını. B, A, K. Yəni, bax, bu bucaq istəyir. Bu bucaq isə 9x-ın qonşu bucağıdır. Ona görə 9x-ı tapaq. 9 vur 13 dərəcə eləyəcək 117 dərəcə.
180'lə çıxmaqla hansı ki bizdən soruşulan bucaq BAK-nı taparıq. Bu da eləcə 63 dərəcə. Görək var mı elə bir cavab? A variantı. Doğrudur. Deməli 21-də də cavab oldu A variantı. 23-cü suala baxırıq. Gördüyümüz kimi bizə belə bir şəkil verilib. A, B, Y, F paraleldir. Yəni bu düz xətlər bir-birinə paraleldir. Sonra B, K paraleldir D, Y-yə. Sonra B, A, S bucağını istəyir. Verilən bucaqlar da qeyd olunub. Gəlin şəkilə diqqətlə baxaq. Və bura 40 dərəcədir, burada 160 dərəcədir. Gəlin baxın, bu iki dənə paralel düz xətdə paralel olan bir dənə üçüncü bir düz xətti çəkək. Oldu mu? İndi mən bunu çəkdimsə, bura 160 dərəcə olsa, bu paralel düz xətlərin uyğun bucaqlarına baxıram. Bu 160 dərəcədirsə, bu hissə də 160 olmalıdır. Baxın, bununla bu uyğun bucaqlardır çünki. Onda 40 dərəcədirsə, bura 120 dərəcə qalır. Sonra davam edək. Bizə nə istəyir? B, A, S bucağını istəyir. Yəni, bu bucağı tapmaq tələb olunur. İndi baxın burada. Bunlar özləri də paraleldir mi? Paralel düz xətlərin üçüncü düz xətlə kəsişməsindən alınan bir tərəfli bucaqlar var. Bu 120-dirsə, buna da bir tərəfli olan bucaq 60 dərəcə olacaq. Çünki bir tərəfli bucaqların cəmi 180 dərəcədir. Burada da cavab olacaq C variantı. Nə elədim? A, B və Y, F paralel olan üçüncü düz xətti çəkdim. Burada uyğun bucaqlar alınırdı. Çünki bu 160 paralel düz xətləridir. Baxın, eyni istiqamətdə, eyni qədər açılıb. 160 isə bu bucaq özü də 160 olacaq. Düzdür mü? 40 dərəcə ona buna qalır 120 dərəcə. Bu düz xət həm də buna paraleldir. Bu da üçüncü düz xətti. Bir tərəfli bucaqlar alınır. 120 dərəcə ilə 60 dərəcə bir tərəfli bucaqlar olduğu üçün cəmləri 180 dərəcə olmalıdır. Sonra davam edək. Keçək 24-cü suala. Yenə nə verir bizə? Paralel düz xətlərdir. Bu özü verilib 5x-dir, burada verilib 4x-dir. İndi baxın, bizdən x-in dərəcə ölçüsünü istəyir. Daha adlandırmıram, diqqətlə baxırıq. 5x-la, baxın, 4x-la ən yaxşı yol buradır. 4x-la bu bucaq necə bucaqlardır? Uyğun bucaqlardır mı? Baxın, eyni qədər açılıblar. İkisi də eyni istiqamətdə, eyni tərəfdədir. Deməli, 4x-da burada 4x olacaq, düzdür mü? Sonra bu hissiyə baxın, paralel düz xətlərdir. Bir tərəfə bitişi xarici bucaqlar. Xarici bir tərəfə bucaqların cəmində neçə dərəcə olmalıdır? 180 dərəcə. Yazıram, 9x bərabərdir 180-ə, x eləyəcək 20 dərəcə. Deməli, cavab 24-də cavab 20 dərəcə olmalıdır. Eyni qaydada 25-i həll edərsiniz, keçək 26-ya. Burada yenə də bizə paralel düz xətlər verilib. Sonra bucaq A, B, C, D. Bucaq A 80 dərəcədir. Bucaq B, Y-dir. Bucaq C 30 dərəcədir. Bucaq D isə nə qədər verilib? 6x çıx 4 dərəcədir. İndi baxın, iki paralel düz xətdir bunlar. Üçüncü düz xətlə kəsişəndə nə baş verir? Daxil çarpaz bucaqlar bir-birinə bərabər olmalıdır. Buna fikir verməyin. Baxın, iki paralel düz xəttin üçüncü düz xətlə kəsişməsindən, bu hissiyə baxmırsınız. Üçüncü düz xətlə kəsişməsindən buradan çarpaz bucaqlar alınır. Y və 30 bir-birinə bərabərdir. Deməli, Y bərabərdir 30 dərəcəyə. Sonra nə verir bizə? Baxın, bura indi fikir vermirsiniz. Bunu elə bir silirsiniz. Buradan da yenə iki paralel düz xət, üçüncü düz xətlə kəsişəndə burada 80 dərəcə və 6x çıx
Daha doğrusu A ve D birbirine ne olur? Çarpaz olur. Ona göre 80 beraberdir neye? 6x çıx 4'e. Burada da taparım 6x beraber 84'e x eləcək. 14 dərəcə. Düzdür mü? Bizə isə y-x fərqini istəyir. Yəni 30'dan 14 çıxanda cavab eləcək 16 dərəcə. İndi baxırıq burada. A və B paralel düz xətlərdir. C düz xətdir. A düz xətinə perpendikulyardır. Gördüyümüz kimi bu, burada C düz xətti perpendikulyar olarkən iki dənə bucağa ayrılıb. Alfa və K alfaya. Və bu perpendikulyardır. Ona görə bu bucaq 90 dərəcə bərabərdir. Buradan alfa üstə gəl 2 alfanın 90 dərəcə bərabər olmasından alfanın 30 dərəcə olduğunu tapırıq. Deməli, alfamız 30 dərəcədir. 2 alfamız 60 dərəcədir. Bunları elə birbaşa qeyd eləyək istəyirəm. Oldu mu? İndi baxıram. Paralel düz xətlərin 3-cü bir düz xətlə kəsişməsindən necə bucaqlar alınıb? Burada bu 60 dərəcə ilə x bucağı necə bucaqlardır? Xarici bir tərəfli bucaqlar. Xarici bir tərəfli bucaqların cəmi də 180 dərəcə olduğundan 60 dərəcə üstə gəl x bərabərdir 180 dərəcə. Deməli x-imiz olmalıdır 120 dərəcəyə. Və biz x-i tapdıq ki 120 dərəcədir elə bizdən də x-i tələb edirdi. Cavab 120 dərəcə. Keçək 30 nömrəli suala, çünki 29 eyni tipdir. Özünüz həll edərsiniz. 30-da. 2 paralel düz xətt, onları kəsən düz xəttin əmələ gətirdiyi daxili bir tərəfi bucaqlardan biri 108 dərəcədir. Sonra bu bucağın tən böləni, indi bu bucağın bir dənə tən böləni çəkilib. Tən böləni ilə ikinci paralel düz xəttin əmələ gətirdiyi böyük bucağı tapın. Baxın, bir dənə tən böləni çəkilib. Tən bölən neyinir? Bucağı yarıya bölür. 54 dərəcə, 54 dərəcəyə ayırdı. Düzdür mü? Bu bucaq, bu bucağa bərabərdir. İndi burada iki paralel düz xəttin üçüncü düz xəttə kəsişməsində çarpaz bucaqlar alınır. Bura oldu neçə dərəcə? Bu 54 dərəcədirsə 54-ə çarpaz olmayacaq da 54 dərəcə olacaq. İndi nə istəyir bizdən? Həmin bu tən bölənin ikinci paralel düz xəttlə əmələ gətirdiyi böyük bucaq. 54 dərəcənin qonşu bucağı neçə dərəcə olacaq? 126 dərəcə. Və bizdən böyük bucaq istəyir deyə 126 dərəcəni götürə bilərik. Çünki kiçik bucaq 54, böyük bucaq 126 dərəcədir. Keçək 32-ci suala. İkinci sualda da bura verilib 130 dərəcə. Bura verilib 150 dərəcə. Bizdən bu x-i istəyir. Bu 3 dənə bucağın cəmi düstura əsasən alfa, beta, tutaq ki, bu da qammadırsa. Bu 3-ünün cəmi 360 dərəcə olur. Elə bunların da 360 dərəcə olması üçün 130-la 150-ni cəm edir 280, bərabərdir 360-a, deməli x-imiz olmalıdır 80 dərəcə. Başqa üsulla necə eləyə bilərik? Gəlin, bunlar paralel düz xətləri uzadaq. 130-un qonşusu 50 dərəcə, 150-nin qonşusu 30 dərəcə. Və biz bayaq öyrənmişdik ki, bax, belə bir düz xəttlər öyrənmişdi yadınızdadırsa. Dedi ki, bu ortadakı bucaq kənardakı bucaqların cəmidir. Onda x 50 ilə 30-un cəminə bərabər olsa 80 dərəcə eləyəcək. Deməli, hər iki üsulla cavab 80 dərəcə. Keçirik 33-cü suala. 33-34 eynidir. Nə verib bizə? 2 paralel düz xəttin 3-cü düz xəttlə kəsişməsindən gördüyümüz kimi alfa və beta bucaqları verilib. Gəlin. Biri betadır, biri alfadır. Gördüyümüz kimi beta kör bucaqdır, alfa iti bucaqdır. Onda mütləq bunların cəmi 180 dərəcə olacaq. Və
Ve beta 2 alfa beraber. Deməli alfa üstəgəl beta neçə dərəcədir? 180 dərəcə. Beta'nın yerine 2 alfa koysaq, 3 alfa beraberdir 180 dərəcə. Alfa olacağı neçə dərəcə? 60 dərəcə. Alfa 60 dərəcədirsə, beta onun 2 qatıdır. Beta olacaq 120 dərəcə. Deməli, bir dənə variant uyğun gəlir, bir də C variantı. Davam edək, keçək ikinci suala. İkincidə də beta bərabərdir. Alfa üstə gəlmişsin 42 dərəcə. Yenə də beta ilə alfanın 180 dərəcə olması düsturundan istifadə edirəm ki, alfa üstə gəlmişsin. Beta'nın yerine alfa üstə gəl 42 yazsam, bərabərdir 180-ə. 2 alfa bərabərdir 180-ə. 42 çıxan deyəcək 138 dərəcə, alfa eləyəcək 69 dərəcə. Beta nə qədər olacaq? Beta da bərabərdir 180-dən 69-a çıxa bilərsiz ya da beta bərabərdir 69 üstə gəl 42. 111 dərəcə. Deməli, burada da uyğun gələcək B və Y variantı. 2-də B, Y. Sonra eyni qaydada keçək 3-cü suala. 3-də nə deyir? Beta bərabərdir 5 alfaya. Gətirib yerinə qoyuram. Alfa ilə beta'nın cəmi 180 dərəcə olarsa, deməli 5 alfa qoysaq, alfa üstə gəl 5 alfa bərabərdir 180 dərəcə. 6 alfa bərabərdir 180-ə, alfa bərabərdir 30 dərəcə. Deməli beta'mız da olacaq 30 vur 5 150 dərəcə. Görək hansı variant var? 150 dərəcə var. Üstə də cavab A variantı. Sonra keçək 35-ci suala. 34 eynidir çünki 35-ci sualda gördüyümüz kimi bizə çarpaz bıçaqlar kimi bu alfadır və digər bıçaq verilib. 9 alfa. Diqqətlə baxın, əgər bu düz xətt bu düz xəttə paraleldirsə alfa ilə bu alfa bir-birinə nədir? Çarpaz bıçaqlardır. Və bu iki dənə bıçağın, yəni alfa və 9 alfa tam çevrə əmələ gətirirdi. Alfa üstə gəl 9 alfa bərabərdir 360 dərəcəyə. 10 alfamız 360 dərəcədirsə, alfamız olacaq 36 dərəcə. Deməli, bir də cavab olmalıdır A variantı. Bu birincisi. Keçək 2-yə. 2-də də eyni qaydadadır. Bu alfa bununla çarpazdır. Bunlar çarpazdır. Alfa üstə gəl 4 alfa. Yazıraq ki, alfa üstə gəl 4 alfa bərabərdir 360 dərəcəyə. 5 alfa bərabərdir 360-a. Alfa da bərabərdir 72 dərəcəyə. Onda da cavab, 2-də cavab olacaq Y variantı. Keçək 3-cü suala. Burada yenə də çarpaz bıçaqlardır. Baxın, bunlar paraleldir. Bu alfa ilə bu hissə çarpazdır. Ona görə bura alfa, bura 1.5 alfa. 1.5 alfa üstə gəl alfa. 2.5 alfa bərabərdir 360 dərəcəyə. Alfamız bərabər olacaq 36-nın içində 25 bir dəfə yazaq da burada. 36-nın içində bir dəfə 25, 110-un içində 4 dəfə 100, yenə də 4 dəfə 144 dərəcə eləyəcək. Deməli, cavab 3-də də Y variantı olmalıdır. Deməli, 1-də A, 2-də Y, 3-də də yox. 3-də Y, 4-də 3-də C. 2-də Y, 3-də C. Məsələn, eyni qaydada 36-nı yazarsınız. Biz keçək 37-yə. Yenə də 2 paralel düz xəttin, daha doğrusu 3 paralel düz xəttin 3-cü düz xəttlə kəsişməsindən alınan bıçaqlara aiddir. Bura alfadır, bura betadır və bu da qammadır. Alfa betaya bərabərdir.
Həmişə alfa bərabər olacaq beta-ya. Gamma isə 180 dərəcə. O da bərabərdir. 180 çıxılsın gammaya. İndi gəlin bu bucaqlardan. İndi verilib ki, birinci qaydada. Alfa 110 dərəcədir. Alfa 110 dərəcədirsə, alfa mütləq beta-ya bərabər olacaq. Deməli, beta da 110 dərəcədir. Gamma isə nə qədər olacaq? 70 dərəcə. 180-dən 110 çıxanda 70 dərəcə eləyəcək. Və bizdən fərqlərini istəyir. Deməli, beta çıx. Beta böyük bucaqda, alfa bucaqda böyükdür. Alfa çıx, beta bucağımızda neçə dərəcə eləyəcək? 110 çıx, 70 eləyəcək 40 dərəcə. Beta çıx, bir dəqiqə, bu qammadır. Beta çıx, qammadır. 110 çıx, 70 eləyəcək 40 dərəcə. Hansı bucaqlar var? Bir dənə, bir də A variantı uyğun gəlir. Keçək ikinci suala. İki dənə deyir. Alfa 120 dərəcədir. Alfa 120 dərəcədirsə beta da 120-dir. Deməli, qammamız neçə dərəcə olacaq? 60 dərəcə. Böyük bucaqlar. Alfa minus qamma eləyəcək 120 çıx 60. Eləyəcək 60 dərəcə. Beta çıx qamma yenə də 120 çıx 60. 60 dərəcə. Qammadan betdan çıxmağın mənası yoxdur. 2 dənə 60-ımız var. 1 dənə B variantı uyğun gəlir. Deməli, 2 də B variantı. Üçüncüyə baxaq. 3-də alfa 130-dur. Alfa 130 isə beta da 130-dur. Qammamız onda olacaq 50 dərəcə. Deməli, beta çıx qamma 80 dərəcə olan variantı uyğun gəlir. Bir dəqiqə, bizdə həm də 60-dan 2 dənədir. Beta çıx qamma, bunu qeyd eləməmişəm. Deməli, 2-də həm də D variantı uyğun gələcək. 3-ə 1 dənə Y variantı. Deməli, 1-də A bəndi, 2-də B, D bəndi, 3-də də Y variantı uyğun gəlir. 38-i özünüz yazarsınız, biz keçək 39-a. 39-da artıq bütün hamısına aid bir sualdır. Gördüyümüz kimi belə bir şəkil verilib. Beta nəyə bərabərdir? Bu iki dənə bucağın cəminə. Çünki mən bunu fırlatsam 60 ilə 80-in cəminə bərabərdir. Bu deyiləcək 140 dərəcə. Beta 140 dərəcədir və bir də cavab A variantı olar. Keçdik ikinci suala. İkincidə baxın. Gəlin bu şəkli çəkək. Olduğu kimi. Bu D2, D1 düz xəttinə paraleldir. Bu 30 dərəcədir və betanı soruşur. Gəlin buradan hər iki D1, D2-yə paralel düz xətt çəkək. Gördüyümüz kimi iki paralel düz xəttin, baxın, bu düz xətt, qırmızı düz xəttlə və bu düz xətt arasında. Bunlar çarpaz bucaqlardır. Onda bu da olur 30 dərəcə. Bu 90 dərəcə olduğundan burada 90 dərəcə olur. Çünki paralel düz xəttlərdir. Bu özü də perpendikulyar düz xəttdir və ya bir tərəfli bucaqlar cəmi 180 olmalıdır. Bu da 90-dır. Deməli, 90 və 30-un cəmi beta olduğundan beta olacaq 120 dərəcə. Deməli, betamız 120 dərəcədir. Burada da cavab Y variantı. Baxaq 3 nömrəli suala. Burada da bayaqki sualı oxşardı, 36-cı suala. Burada nə eləmək lazımdır? Bu 50 dərəcədirsə, burada 50 dərəcə olacaq, çünki çarpaz bucaqlardır. 50 ilə 360-dan da 50-ni çıxanda beta olacaq 310 dərəcə. Və 310 dərəcədə həm də 180 dərəcədən böyükdür. Ona görə C və D variantını 3-ə uyğun götürürük. 3-də də C və D. Keçək artıq digər səhifəyə. 40 eynidir. Özünüz yazarsınız. Keçək 41-ə. 41-də birinci sualı gəlin şəklini çəkək. Bura 120-dir. Təbə bucağım 70-dir. Burada alfadır.
Gəlin bax bu paralel düz xətlərdir də A və B. Bunu uzadaq. Uzadanda nə görəcəm? 120-nin qonşusu olacaq 60 dərəcə. 60 70 elədir 130 dərəcə. Onda daxili bucaqların cəmi neçə dərəcə olmalıdır? 3 bucaqda 180 dərəcə. 60 70 130 üstünə 50 gələndə 180 eləyir. Deməli alfa ilə bu 50 dərəcədə bir-birinə necə bucaqlardır? Uyğun bucaqlardır. Deməli alfa bərabərdir 50 dərəcə. Deməli burada da cavab oldu D variantı. Keçək ikincisinə. 2 dənə deyir. Bura 40'dır, bura alfadır, bura da 160'dır. İndi, əgər bu 40'dırsa, bu da neçə dərəcə olacaq? 140, 40'ın qonşusudur. Bu 3 dənə bucağın cəmini bayaq neçə dərəcə demişdik? Bayaqki testdə 32-ci sualda olmalı idi. Bu üçünün cəmini neçə dərəcəyə bərabərdir demişdik? 140, üstəgəl 160, 360 dərəcəyə. Oradan da alfa bərabərdir 360-dan çıxaram 300 dərəcəni. Bu da eləyəcək 60 dərəcə. Deməli alfamız 60 dərəcədir. İkincidə də cavab olacaq A bəndi. Keçək 3-ə. Aha. Gəlin bunun şəklini çəkək. İndi bura 130'dur, bura alfadır, bura da 160'dır. 160'ın qonşusu 20 dərəcə olacaq. Düzdür mü? Ya da siz bunu elə fırlatsanız, heç ehtiyac yoxdur bu 20 dərəcədən. Fırlatsanız, elə yenə bu şəkli görəcəksiniz. Baxın, paralel düz xətlər, ortadakı bu alfa bucağını istəyir. Paralellərin arasındakı bucaqlar, bu üçünün cəmi neçə dərəcə olmalıdır? Bu üçünün cəmi 360 dərəcədir. Alfa üstə gəl 290 bərabərdir 360-a. Deməli, alfa olacaq 70 dərəcə. Alfamız 70 dərəcədir. Burada da cavab həm Y variantı, həm də C variantı uyğun gəlir. Çünki C də deyir 60 dərəcədən böyükdür. Və salam, biz demək olar ki, 41-ci sualında hamısına baxdıq. Keçək 42 eynidir 43-ə. Qırx üçdə nə deyir bizə? Alfa yenə də paralel düz xətlər verilib. Bura 150 dərəcədir. Bu 45-dir. Və bu alfa. Baxın. Paralel düz xətlərin arasında qalan, bax, paralel düz xətlərə biçik bucaqlar, bir də bu bucaq. Bu üçünün cəmi yenə də 360 dərəcədir. Yazarım alfa üstə gəl 45, üstə gəl 150, eləyəcək 360. Alfa bərabərdir. 360-dan neçə dərəcə çıxaram? 195 dərəcə. Bu da eləyəcək 65 dərəcə. Deməli, bizə nəyiz tələb edirdi? Bizdən alfa bucağını tələb edirdi, düzdür. Deyil, nəyisə oldu? 195 dərəcə, 165 dərəcə edir bu. Deməli, cavab olmalıdır 165 dərəcə, yəni bir də cavab B variantı. Başqa var mı? Alfa itirdi, yox. Keçək ikinci suala. İkinci sualda nə deyir? Bura verilib 295 dərəcədir. Bu bucaq 25-dir. Buranı istəyir alfanı. Biz bu 295-in bax bu hissəsinin nə qədər olacaq tam çevrədir. Bura 295-dirsə 360-dan çıxaram 295-i. Eləyəcək 65 dərəcə. Düzdür mü? Deməli, bu iki dənə bucağın cəmi neçə dərəcə olmalıdır? Biz bayaq buna dair qayda yazmışdıq. Baxın, bu bucaqlardır. Bura alfa, bura beta. Bu bucağın x həmişə bu alfanın beta'nın cəmidir. Deməli,
65 derece beraber olmalıdır. Bu 2 dənə bucağın 25 dənə alfanın cəminə. Alfa deməli neçə dərəcədir? 40 dərəcə. Deməli Y variantı həm də D variantı. Çünki 2 bucaqdır. O da uyğun gəlir. 2-də D və Y variantı. Sonra keçdik digər 3-cü sualı 3 dənə deyir. Bura alfadır, bura 65'dir, burada 20 dərəcədir. İndi baxın, biz bu bucağı tapa bilərik də bu qaydaya görə. Bu 65 dərəcə bax, bu bucaqla bu bucağın cəminə bərabərdir. Deməli, bura neçə dərəcə olacaq? 45 dərəcə. 45-in qonşu bucağını tapmaqla alfanı taparam. 180-dən çıxaram 45-i, bu da eləcək 135 dərəcə. Deməli, bizim alfa bucağımız 135 dərəcədir. Buna da uyğun olan variant A variantıdır. Deməli, 3-də və burada yazaq A variantı. Və salam, 44 də eyni tipdir. Siz özünüz yazarsınız. Keçək 45-ə. Nə verir bizə? Alfa və beta bucaqları üçün uyğunluğu müəyyən edin. Alfa və beta paralel düz xətlərdir. S kəsəndir. Deməli, alfa və beta necə bucaqlar olacaq? Daxili bir tərəfli bucaqlardır. Bunlar arasında əlaqə nə olacaq? İkisinin cəmi 180 dərəcədir. Bir də cavab 180. Qrif varmı elə bir qayda? Alfa, beta daxili bir tərəfli bucaqlardır. Alfa üstəgəl beta 180 dərəcədir. Deməli, bir də A və Y variantı uyğun gəlir. İkinci də görək nə uyğun gəlir. Gördüyümüz kimi alfa və beta burada iki düz xəttin kəsişməsinin alınan qarşılıqlı bucaqlardır. Və qarşılıqlı bucaqlar da həmişə bir-birinə bərabər olmalıdır. Alfa və beta qarşılıqlı bucaqlardır. İki də uyğun gələn variant C variantı olacaq. Keçək üçə. 3-də nə deyir? 3-də də deyir ki, alfa və beta paralel düz xətlərdir, C kəsəndir. İndi burada alfa və betanın cəmi neçə dərəcə olmalıdır? 360 dərəcə. Çünki baxın, burada tam çevrə yaradırlar. Ona görə 3-də də cavab olacaq elə B variantı. Demək olar ki, biz 45-i də həll etdik artıq. Bir dənə burada D variantını səhv edir. 7, əslində 7 deyil, D-di mən səhv görmüşəm. Üzrlü sayın. Burada çünki biz bayaq dedik, axı daxili bir tərəf bucaqların cəmi 180 dərəcə olmalıdır. Olur belə diqqətsizliklər. 46-cı sual. Deməli, yenə də daxili bir tərəfə bucaqlar verilib, bunların fərqi 40 dərəcədir, bizdən alfanı istəyir. Daxili bir tərəfli bucaqların cəmi 180 dərəcədirsə, fərqi neçə dərəcə verilib? 40 dərəcə. Və buradan isə taparam ki, 2 beta bərabərdir 220 dərəcə, betamız elədir 110 dərəcə. Onda alfaya nə qədər qalır? 70 dərəcə. Deməli, alfamız 70 dərəcəymiş. Biz artıq 46-dakı suala da baxdıq, 47-də eyni tipdir. Burada da yenə fərqini 50 dərəcə verib, cəmini 180 dərəcə götürüb sistem təliklə həll edib taparsınız. İndi biz davam edirik. Növbəti mövzumuz uyğun tərəflər paralel olan bucaqlardır. Paralel və perpendikulyar olan bucaqlardır. Deməli, biz artıq yeni bir mövzuya başlayırıq. Uyğun tərəfləri paralel və perpendikulyar olan bucaqlara. Bu mövzunun da izahını link olaraq aşağıya qoyacağım. Videonun altından tapa bilərsiniz. Onu izləyib sonra bu testlərə baxmaqla daha yaxşı mənimsəyəcəksiniz. Uyğun tərəfləri paralel olan bucaqlar ya bir-birinə bərabərdir, ya da onların cəmi 180 dərəcədir. Perpendikulyarda da eyni qaydadadır. Ya bir-birlərinə bərabərdirlər, ya da onların cəmi 180 dərəcədir. Birinci sualda uyğun tərəflər perpendikulyar olan iki bucağın biri o birindən 17 dəfə kiçikdir. Deməli, burada bir-birinə bərabər ola bilməzlər. Çünki fərqli bucaqlardır. Ona görə bunların cəmi neçə dərəcə olmalıdır?
Bunların cəmi 180 dərəcə olmalıdır. Deməli, biri o birindən 17 dəfə kiçikdirsə, biri olsun x, o biri də olsun 17x. Böyük bucağımız 17x olsun, kiçik bucağımız x. Bunların cəmi 180 dərəcədirsə, 18x'imiz olacaq. 180 dərəcə x'a bərabərdir 10 dərəcəyə. Deməli, kiçik bucağımız, yəni alfamız ilə 10 dərəcədir. Digər bucağımız beta isə 170 dərəcəyə bərabər olacaq. Deməli, burada da cavab B variantı. Bizdən kiçik bucağı istəyirdi. Yox, 10 dərəcə Y variantı. Eyni qaydada 2-ni həll edərsiniz. 3-də uyğun tərəflər paralel olan iki bucağın fərqi 18 dərəcədir. Deməli, bu bucaqlar bir-biri ilə nədir? Fərqlidir. Bizə demişdi ki, müxtəlif adlılırlarsa onların cəmi 180 dərəcədə eyni adlı olsa bərabərdirlər. Müxtəlif adlı olduğu üçün bunların fərqi 18 dərəcə, cəmi isə neçə dərəcədir? 180 dərəcədir. Buradan sistem tənlikdən alfanı, betanı tapaq. 2 alfamız bərabərdir 198-ə, onda alfa olacaq 99 dərəcə. Betamız isə neçə dərəcədir? 81 dərəcə. Bizdən də tələb olunan böyük bucaq olduğu üçün cavab olacaq D variantı. Sonra eyni qaydada 4 nömrədir. Deyir, uyğun tərəflər paralel olan iki bucaqdan biri 50-dir. Digəri nə qədər olacaq? 50-dirsə ya o biri də 50-dir ya da 130 dərəcədir. Çünki bərabər halıdırsa bir-birinə bərabər olacaq. İkisi də 50-dir. Müxtəlif adlı olsa biri 130, digəri də 50-dir. Çünki cəmləri 180 dərəcə olmalıdır. Dördüncü sualda da cavab B variantı. Altıncı suala baxırıq. Yeni bir nömrəli sualla eynidir. Uyğun tərəflər perpendikulyar olan bucaqlar 2-3 nisbətindədir. Deməli, bu bucaqlar müxtəlif adlı bucaqlardır. Onda onların cəmi 180 dərəcə olmalıdır. Yəni, alfa üstə gəl. Daha doğrusu, 2x üstə gəlsin. x üstə gəlsin, 3x bərabər neçə dərəcəyə? 180-ə. 5x bərabər 180-ə, x bərabər 36 dərəcə. Kiçik bucağımız 2 hissədir, böyük bucağımız 3 hissə. 2x bərabər 36-nı 2-yə vursam, eləyəcək 72 dərəcə. Deməli, burada da cavab B variantı olmalıdır. Sonra davam edirik, 8 nömrəli suala baxaq. Gördüyümüz kimi burada yenə uyğun tərəfləri paralel olan bucaqlardır və bunlar eyni adlıdır. 3 dənə eyni adlı bucaq var. Burada alfa bərabərdir betaya, eyni adlı bucaqlar bərabərdir, o da bərabərdir 30 dərəcə. Alfa ilə betanın cəmi 30 üstə gəl 30 olacaq neçə dərəcə? 60 dərəcə. Burada da cavab D variantı. Sonra eyni qaydada 9 nömrədir. İndi keçirik 10-cu suala. Uyğun tərəfləri paralel olan iki bucağın fərqi 10 dərəcədir. Deməli, onların fərqi neçə dərəcədir? 14 dərəcə, cəmi neçə dərəcədir? Onda olacaq müxtəlif adlısı 180 dərəcə. Deməli, mən burada 2 alfa bərabərdir 194 dərəcəyə, alfa olacaq neçə dərəcəyə? 97 dərəcə. Onda betamızda olacaq neçə dərəcə? 83 dərəcə. Bizdən kiçik bucağı istəyir, olacaq B variantı 83 dərəcə. Keçək növbəti səhifəyə. Alfa və beta uyğun bucaq, uyğun tərəflər perpendikulyar olan bucaqlardır. Fikrinizi əsaslandırmaqla x və y cəmini tapın. Deməli, alfa və beta müxtəlif adlı, eyni adlı bucaqlardırsa və perpendikulyardır da buna. Eyni adlıdırlarsa bir-birlərinə bərabər olacaq. Bu 115-dirsə, digər də 115 dərəcədir. Birinci halda. İndi deməli, x-imiz nə qədər olacaq? 115 dərəcə. İkinci halda. Əgər biri y, biri 75 dərəcədirsə, deməli, bunların cəmi neçə dərəcə olmalıdır? 180 dərəcə. Deməli, betamız 75 dərəcədirsə, y-imiz olacaq, yəni alfamız 180-dən çıxaram 75 dərəcəni, deyəcək 105 dərəcə.
Ve bizden ne tələb olunur? X ve Y'in. Deməli, Y'imiz əslində Y'imiz alfa bərabərdir 105 dərəcə. X'imiz isə beta bərabərdir 115 dərəcə. Və məndən X üstə gəl Y cəmini. 115 üstə gəlsin 105. Bu deyəcək 220 dərəcə. Sonra eyni qaydada 12'ye baxarsınız. 13'e baxırıq. 13'de de uyğun tərəflər paralel olan ki, bucağın fərqi 40 dərəcə. Deməli, bunların fərqi 40'dırsa, cəmi 180 dərəcədir. Ki, alfamız olacaq 220 dərəcə. Alfamız oldu 110 dərəcə. Beta deməli neçə dərəcəymiş? 110 dərəcədirsə, beta deyilir 70 dərəcə. Kiçik bucağı tapın, kiçik bucaq 70 dərəcə. Sonra eyni qaydada 14'dür, 15'e baxırıq. Uyğun tərəflər perpendikulyar olan ki, bucağın dərəcə ölçüləri 4-5 nisbətindədir. Deməli, müxtəlif adlandırılır. 4x üstə gəl 5x bərabərdir 180 dərəcəyə. 9x bərabərdir 180'ə, x deyiləcək 20 dərəcə. Kiçik bucağı tapın. Kiçik bucaq 4 hissədir. 4x eləyəcək 80 dərəcə. Deməli 15-də cavab 80 dərəcə. Keçək 17-ci suala. Deməli, alfa və beta'nın cəmi neçə dərəcədə? 60 dərəcə. Baxın, alfa və beta uyğun tərəfləri perpendikulyar olan bucaqlardır və bunlar eyni adlıdır. Eyni adlı nədir? İkisi də iti bucaqdır çünki. Ona görə alfa beta'ya bərabərdir və cəmləri 60 dərəcədirsə onların hərəsi nə qədər düşür? 30 dərəcə. Deməli, bura oldu 30 dərəcə. Alfamız 30 dərəcədir. İndi baxın burada. Bu 90 dərəcədirsə düz bucaqlı 3 bucaqdır. Bucaqlardan biri 30, digəri nə qədər qalır? 60 dərəcə. Deməli bu 60 dərəcədir. Betamızın neçə dərəcədə? 30 dərəcə. Bizdən x çıx betanın fərqini istəyir. X-imiz 60, betamız 30 dərəcə. Bu deyiləcək 30 dərəcə. Variantı var, yoxdur. Deməli 17-də cavab 30 dərəcədir. Eyni qaydada 18'e baxırsınız. Keçək 19'a. Yenə də nə deyir bizə? Uyğun tərəfləri paralel olan bucaqlar üçün alfa 3 beta. Burada alfanı ala biləcəyi qiymətləri tapın. Deməli, iki hala baxacaq. Ya alfa ilə beta eyni adlı bucaqlardır. Birinci hal. Eyni adlıdırlar. İkinci hal müxtəlif adlıdırlar. Eyni adlıdırlarsa bir-birlərinin bərabər olmalıdırlar. Onda olacaq alfa üstə gəl 3 beta bərabərdir 240. Alfanın yerinə gətirib beta yazsam alfa üstə gəl 3 alfa eləyəcək 240. 4 alfamız 240-dırsa alfamız olacaq 60 dərəcə. Deməli betamız da oldu 60 dərəcə. Deməli bu bucaqlar bir-birinə bərabərdir. İkisi də 60 dərəcədir. İkinci hala baxırıq. Ola bilər ki, bu bucaqların cəmi 180 dərəcə, yəni müxtəlif adıdırlar. Onda alfa üstə gəl 3 beta bərabər 240. Sistem tənlikdən alt-alta çıxarıq. Yuxarını mənfiyə vurub topla edə bilərim ya da aşağıdan yuxarını topla çıxa bilərim. Yəni yuxarını mənfiyə vuraq. Mənfi 1-ə vursam mənfi beta, alfa mənfi beta mənfi 180-i toplayıram. Alfalar yox olacaq. 3 beta'dan beta çıxanda 2 beta bərabərdir. 240'dan 180 çıxanda 60 dərəcə. Beta oldu 30 dərəcə. Alfa da olacaq. 180 dərəcə olmalıdır axı alfa və beta'nın cəmi. Ona görə də buna da 150 dərəcə qalacaq. Deməli, iki hala baxın demişdi. Biz də baxdıq. Alfa və beta ya bir-birlərinə bərabər olmalıdırlar. İkisi də 60 dərəcə ya da onların cəmi 180 dərəcə. Biri 30, biri də 150 olmalıdır. Yəni 19 bu cür həll olmalıydı. Keçək 21-ci suala. Əvvəlcə şəklini çəkək. Nə verir? Düz
xəttlər bir-birinə paraleldir. Bunların hamısı bir-birinə paraleldir. Bunların da hamısı bir-birinə paraleldir. İndi bura verilib ki, qısçıq 10 dərəcədir. Bura alfadır. Burada qammadır. Hamısını işarə eləməyəcəm. 4 x siz özünüz baxarsınız. 50-dir. Burada betadır. İndi baxıram. Məndən nə tələb edir? Məndən qamma böl 2 üstə gəlsin. Beta üstə gəl. Çıx alfa. Bu ifadənin qiymətini istəyir. Gəlin əvvəlcə alfanın, betanın, qammanın qiymətini tapaq. Gördüyümüz kimi bu bucaqlar eyni uyğun tərəfləri paralel olan eyni adlıdırlar. Yəni hamısı iti bucaqdır. Ona görə alfa qammaya bərabərdir, o da bərabərdir. Bu ifadəyə yazıram. Alfa bərabərdir qammaya, o da bərabərdir 2 x çıx 10 dərəcəyə. Gəl bunu kənara qoyaq. Bizə rahat olsun. Deməli, nə edək biz? Bunlar bir-birinə bərabərdir dedik. Düzdür. İndi buradan nə edirəm? Baxın. Bu 4x çıx 50 ilə, bax burada 4x çıx 50-dir də, qarşılıqlı bucaqdır. Bunlar bir tərəfli bucaqlardır mı? Çünki bax bu tər, bu düz xətt, bu düz xəttlə paralel idi. Bu D1 idi, bu da D2 idi, düzdür? Hamısı D3, D4 belə nömrələnmişdi. İndi bu da bununla qarşılıqlı, daha doğrusu uyğun bir tərəfə bitişik, daxili bir tərəfli bucaqlar daxil. Ona görə bunların cəmi neçə dərəcə olacaq? 2x çıx 10, üstə gəlsin 4x çıx 50, bərabərdir 180 dərəcəyə. Bir tərəfli bucaqlardır və cəmləri 180 dərəcə olmalıdır. Buradan x-ı tapa bilərəm. 2x-la 4x-ın cəmi eləyəcək 6x, 10 da 50-nin cəmi mənfi 60, sağ tərəfə keçirdən də 180 üstə gəlsin 60. Deməli 6x-ımız 240 dərəcədir, x-ımız da olacaq 40 dərəcə. Deməli, mən x-ı tapdım. X-ı tapdımsa alfanı da tapa bilərəm, qammanı da. Bu da bərabərdir. 2 vur 40, çıx 10 dərəcə. Neçə dərəcə olacaq? 70 dərəcə. Deməli, bizim alfamız qammaya bərabərdir, o da 70 dərəcə eləyir. Gəlin, betanı tapaq. Betamız nə qədər olacaq? Baxın, bu bucaqlar da qarşılıqlı bucaqlardır. Əslində, bax, bu alfa ilə beta daxili bir tərəfli bucaqlardır. Bu alfa 70-dirsə, betamız 110 dərəcə olacaq. Deməli, beta da bərabərdir 110 dərəcə. Oldu, alfamız, betamız. Alfamız 70 dərəcə, betamız 110 dərəcə, qammamız 70 dərəcə. Yerinə qoyaq, həll edək. Deməli, qammanın yerinə 70 qoyuruq, 72-yə bölsək 35 dərəcə, üstə gəlsin, betamızı aldıq 110 dərəcə, çıxılsın, alfamız da 70 dərəcə. Bu da neçə dərəcə eləyəcək? 75 dərəcə. Deməli, biz verilən ifadənin qiymətini tapdıq, bu da 75 dərəcə olmalıymış. Deməli, biz bütün tapışırıqların, daha doğrusu həndəsənin anlayışları bölməsinin bütün mövzularına baxdıq və bununla da bitirdik. Növbəti videolarda digər mövzuların izahına başlayacaq. Sağ olun, hər birinizə uğurlar.